var. Görürsən, nə xanımlar var, 2 dəqiqə deyin. Amma əli dolu gələ də, mən əli boş gəlməyəm. Əli boş gəlməyəm. 2 dəfə gəldiyimə görə əli boş gəlmişəm. Gələn dəfə əli dolu gələyəm. Allah səndən bu şov biznesə 5-6 dərəcə qismət eləsin. Mədi ayl lahidə Tanəl bədru aleynə Min Biz sənələni yeriyik. Bu nə biyabırçılıqdır, bu nə şırhaşırdır, bu nə tapbatırubdır. Qarım, siz kimsiniz? Mən sizin aşağımdakı qonşuluyum. Qoç bu sənə, hə. Qarım, sən gedən... Oy, əmi. Sən, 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 sən. Nənəm demiş, Məyə üzün sevmə. Gözün açılıb indi. Hələ mən adamlar çağırmışam, xəbərin yoxdur. Gör kralı necə bişidir. Bəh, bəh, bəh. Yoxsa dünənki yumurtaxan dur kimi iki bacı birləşdilər, xəşil bişmiş. Axırıncı dəfə evdə nə vaxt yemək bişirmişsən? Maşallah, maşallah. Səninkini bildin Rusiyadadır. Səninki hanı? Bu nə qədər yazıb ki, axı belə? 117 manat. 117 manat nədir? Günay, sən 117 manatıq nə ayırmısan ki, işıq yazıb bu qədər? Bu evdə təkcə bəlkə mən yaşayıram. Bir şey də çöndürük o arada. Qızım, işıq pulunu kim yazdırır? Mama. Bax, bu evdə nə baş verirsə, tək günahkarı kimdir mən. Nə olsa mən, mən. Yaxşı, mən ödəyərəm. Nə qədərdir? 117 manatı, yox. 117 manat niyə? Bir aya, nə danışırsan? Ola bilməz, bəlkə 17 manatdır. Ola, biz heç evdə oluruq ki. Yaxşı da gəl, al. Mən eləməmişəm axı qızım, mənim nə deyəm? 3 manatı qayta, 3 manatı qayta. 3 manatı qayta. Bəs deyilmirlər ki, eşitmirsən, olmaz ələ pul vermək. Aparıb ödəyərdin, kartla ödəyərdin. Olmaz elə ödəmək. Niyə belə indi olur da, belə verir. Dədə-baba adəti ilə kimdir kartə girir, kompüterə girir. Ürəyim, acımısan, atanın qızısı, acıb. Hə, canım? Mən də çay dəmirəm. Dünən yorulmadın evdə sən? Yox. Yorulmadın, canım. Nə yiyək, kral yiyək? Səslərindən. Birazdan yeyərik, hə? Ürəyin nə istəyir? Sonra nə istəyirsən? Nə istəyirin, mən başlanım, hə? Birazdan qonaqlar gələcək, bacılar gələcək, bibilər gələcək. Hamı gələcək, bura? Hələ, bir gözəl qızlar, bir dənə də balaca qaqaşımız gələcək. Qaqaş? Bugün... Balacadır. 2017 təvəllüddür. Qaqaş gəlir, dedin. 2017 təvəllüddür. Qərbə gəldi mənə. Ürəyim, canım, çiçəyim. Bax, gördün mü, qapımız döndü, get qapını. Gedin, açın qapını, mən tez buranı səliqəyə salın. Get. Çayımız da dəmə alsın. Ehtiyatda ol pləkəndə. Uşağı göndərdim. Hə, nə olacaq? Bir də yeni şıxçı olar, hə? Hə, yox, sən də şıxçı getdi. Pulu aldısa, getdi artıq. Qızım, kimdir? Hə? Kimdir, canım? Kimdir? Bir xoş gəlmişsəndir. Denən xoş gəlmişsiniz. Kimdirsə, denən xoş gəlmişsiniz. Canım, canım, rəqisə. Ay, məni xoş gördüm sizin evinizdə. Mənim balamın bayram ədiyyəsi. Çox sağ olun, təşəkkür edin. Bu, İmam Hüseynin evinin ətiridir. Bəh, bəh, o da mənim balamın gəlinciyidir. Respublikamızın əməkdar açısı evimizin qonağıdır. Xoş gəlmişsiniz. Səhnəmizin barbisi. Gözəli, ürəyim, sənətkarı. Onlar nə gözəldir, çox gözəldir. Gəlin, mən sizə kömək edəyim. Bu dediniz oradan gəlib də. Bəli, bəli. Bunu biraz evimizə fıskırdaq da, yiyinlə. Ah, elə ev üçündür də. Oh,
geldiniz, səfa gətirdiniz. Necəsiz, nə var, nə yox? İnanın ki, nə bilim, bəlkə də mən ev alsam, ax, beləcə də təmir edib, belə bəziyərəm. O qədər xoşuma gəldi ki... Rahatçılıqdır, hə? Çox, hə, çox. Mən nədim indi deyəcəksiniz ki, adam elə bir cənnətə düşür, inanın. Rənglər çoxdur deyəcəksiniz. Yox, əksinə... Buranın hamısı öz dövqümdən bəlkə. Gözəl, rəngarəng olmaq yaxşıdır ki, insanda xoş əhval ruhiyə yaradır. Əlbəttə, detal fikirləşmişək. Bizim çılçırağa bir baxan, bir də baxır, gəlib gedən ancaq çılçırağımızdan baxır. Valla, həqiqətən də. Kim gəlir gedir, deyir ki, çılçırağınız nə gözəldir. Bunlar hamısı farklıdır. Evin bəzəyi çılçırağdır, doğrudan da elədir. Bir çılçırağ, bir də pərdələr söylüyürlər, doğrudan da çılçırağ çox gözəllik. Rəngiz xanım. Buna baxmaq lazım deyir, bunu almaq lazım. Alıb aparmaq lazım. Siz bizə nə söz vermişsiniz? Bizə gələndə nə bişirəsiniz? Hər şey hazır. Bu xəmir. Bunu da çıxar. Sonra bu da lazımdırsa bu. Yox, o lazım deyil. Yox, lazım olmayacaq. Hə, bu lazım deyil. Bunu götürək bax yerinə. Hə, o ürəyə gedir. O xəmir gördü, bitti. Ürəyə gedir. Ondan sonra, nə? Başqa nə istəyirsiniz? Heç yağ, yağ. Yağımızda, soyuducumuzda. Hamısını, bu unumuz. Sizə həm zeytun yağı lazımdır dediniz, sizə qarğıdalı yağı. Hamısı varımızdır. Tavamızdakı, əlcəklər də var. Əlcək də var, hər şey var. Bizim evdə olmayan şey yoxdur, Rəngiz xan. Maşallah de, gözə gələri. Maşallah. Yekə tava verir. Nəzər dəyməsin. Qazanımız da var. Yox, yox, qazan yox. Normal bir. Normal tava olsa bəs. Bu olar. O bəs edər. Ondan balacası da var, hə? Bir deyin görün, nə hazırlayacaqsınız, Rəngiz xanım? Hə, eynidir. Hər şeyi qoyduq, amma demədiniz, nə hazırlayacaqsınız. Bu ondan biraz balacadır. Aynı. Eynidir, həbşi. Hansını istəyirsiniz, onu da götürün. Qızım, nə inirik? Peraşki bişirir. Nə bişiririk? Aaa, nə yaxşı. Qəndə peraşki bişirir. Xəmir istəyirsən? Hə, biz yiyəcəyik xəmir. Özdə kartoflu, kartoflu. Rəngiz xanım, nətərdir vəziyyət? Evdə, eşikdə, balalar. Əla, yaxşı, hər şey. Nəvə? Valla, mən bura girmişəm, hər şeyi unutmuşam. Nəvə, nəvə? Həqiqə, həqiqə. Nəvə böyüyür, sinan üzün görmürəm. Niyə? Belə nəni olur, nə bilimi? Nələlər, nəvədən... Qarışıqdır, yoxsa? Çox qarışıqdır, çox, çox. Doğrudan? İlə işə qaçıram, ev işi. O gün gördük sizi necə bəzəmişdilər. Hə, anadır. Yox, nə olub ki, adam nədən utanmalı, nəyəm bu yana? Nəyəm bu yana? İzlətmədim ki sizdən. Yox, nəyədə budur? Nə var, onu göstərdik, onu dedi ki, yəni budur. Nəsə deyirlər ki? Yazırlar da, qoy, yazsınlar. Hə, boş verin, peyraşkimizi bişirək. Boş verin, deyiniz, hamısı boş verin. Peyraşkin üstə negativ olmasın. Deməli, bugün Nadir Qafarzadəni çağırmışam evə. Bay, nə yaxşı. Bugün, demək, Oktay mənim ki, satdaq aşağıda evlərini. Rəvanla natası alıbdır. Bizim aşağıda... Oyun kimidir, deyildi, kimi sevinə su bıraxmışsınız burada. Məllimə vardı onun evinə. O da Oktay müəllimdən gildən keçib gedi. Vay, heç bizdik böyülü. Axı bilirsiniz nə inədi? Getdik pulunu ödədi. Yaxşıca təzdən təmir elədi. Ay, bunlara bax. Sağ olun, yaxşı. Xoş gəldiniz. Xoş gəldiniz. Nə gözəldi bunlara bax, bunlara bax. Ay Allah, ay Allah, ay Allah. Xoş gəldiniz, xoş gəldiniz. Çox sağ olun. Xoş gəldin. Deyə şehr gələndə əvvəl çör-çöp gətirəm. Uşaqlar çör-çöp hesab edirsə. Bunlar gələcəyi qol budağıdır, ağacıdır. Nə çör-çöp? Zor sizə otobleni gəlir. Gəlir. Düzdür, bundan sonra otobleni zəif deyir. Bağlamışsan, sən kötüdün. Axşam istəyidi, bağladım. Bizdə biraz zəif gəlir. Bəlkə siz bağlamışsınız. O, ümumini bağlamışsınız. Ümumini bağlayıb da. Sağ ol da. Mən nə bilim axı. Amma ki... Oktay müəllim gilin evin bunlar aldı. Mən də səhər durdum ki, uşağın burnu buz kimidir. Bunlar aldılar da, Oktay müəllim evini. Hə, aldıq. Oktay müəllim köşdən da saxtı köşdən. Sen deydim, ben değilim, neden?
Görüş məni, axtar məni, gözlərindən axtar məni, ürəyindən axtar məni, gözlərindən qaytar məni, ürəyindən axtar məni, gözlərindən qaytar məni, ürəyindən axtar məni. Bu qismətə bu taliyə nə deyim? Bəh, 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 bəh. Yaşam, bəh. Demək, Oktay müəllimdən neçə aldınız evi? Oktay müəllimdən gələ cırmaq, cırmaq. Biraz borçlu qaldı. Yavaş yavaş verəcəyim. Çox qoydu amma. 7000-ə qədər borcumuz var. 7000 olsun. Oktay müəllim, sağ olsun. Problem də oldu. Amma peşman olmuşam. 6-cı xanına gün yatan birəm kimi. 2 gün yatam. Bən bilmirdin, sən bizim qonşuluğa gələndə belə olacaqdı. Onu sənə elə. Çünki xudan duran gün gördüm, sərsüydü gələcəm. Nəyimə lazım? Yaşırsan. Zaftı rəqəm burada. Nə vaxt ürəyin istədi, həqiqətən. Belə yeməyə, içməyə. Amma şənbə bazarda, xaric. Hə, də şənbə bazarda. Həftə içi biz... Yo, yo, yo. Narahat eləmiş. Həftə içi hər şeyi söndürür, işıq... Elə səhər onsuz da belə elədi də. Durdu yuxudan, durdu, çıxaq görək, nələr, görək, zar dinləyəm. Azar, bizə işıq nəsə zəif yazırıyor, mən... 117 manat yazırıyor, qurban olursan. 117 manat. Bəlkə bizə işıq da sizə qoşmur. Necə zəif yazır? Deyir, bəlkə bizim işıqı sizə qoşmurlar. Belə şübhəli danışdı. Yox, valla, mən başım çıxmayı, usta gətirmişdim bu şeyi yoxlatdırmağa. Bəlkə o nəsə eləyib, mən deyəmək. Yox, indiki şeylərə heç nə eləmək mümkün deyil axı. Mənə də elə gəlir, mümkün deyil. Ay, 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 ay. Eşətdən nədir sən gözləmək olar? 100% ordunuzun. Pulu belə əl bə əl vermək düzgün deyil. Məncə düzgün olar ki, daha yaxşısı olar ki, ya gedib yerində ödəyəsən, ya da kartla indi hər şey. Bir də kimdə dur, get kartla ödəyəcəksən. Əşi, hələn xoş olsun, bəlkə o da onu qazancın. Valla, hə, dəymək, dəymək. Bir loxma çörəkdir də, geçsin, geçsin. Amma çox sevindi ki, Usad bəy, Rəvan bəy öz ailəsi ilə bərabər. Gözəl nəvələrdir də, hə, Rəvan, ikisi də sənə qızındır. Hə, ikisi də mənim qızımdır. Maşallah. Başqa uşaqlar var, yoxsa elə ikidir? Yox, elə iki dənədir. O da bir də mənə. O bir də böyük olun. Mənə bax, biraz yavaş lazım. Allah saxlasın. Birindən yoxsa hərəsi birindən? O nətərdir sən? Yox, hərəsinin öz anası var. Hərəsinin? Nə olub, nəyə gün? Səhər sərim, nəyə oynatsın? Qapı deyə qurban olub, deyə görürlər. Hərəsinin öz anası. Ay, dayan, dayan, qızın səndən qabaq qaçır. Hələ bir əzdən işlər başlayın. Qapıydı, yoxsa qapının səsi gəldi axı mənə? Qapıdır deyəsən. Hə, yox, buradakı zəngdir. Oyuncağın səsidir. Demək belə, deməli, hərəsinin öz anası. Qızım, sən bastın, canım onu. Baba, mənə nə işiniz var? Mənə bax, ikinci ilə də ayrıldın sən. Yox, biraz da... Hələn işi çoxdur, o görə. İşim çoxdur, gedəmirəm evə. Üçüncü dəfə evləndirmək istəyirsiniz? Yox, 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 qətdir. Yox, üçün dəfə yox. Ay, bu uşaqlar böyüsün. Uşaqlar böyüməlidir. Onlar böyüyəndən sonra, hə? Yox, qızlar böyüsün. Bu nədir? Bu nə, niyə belə eləyir bu uşaq? Bu nədir, axı, nə mənə? Valla, onu bilmək. 40 ilmək. Əslində, bizdə hər şey yaxşıdır, yəni biz danışırıq, mehribançılıq. Dostunuz. Bəs hər-sər də uşağı götürmüşük, hə, dostunuz. Çox yaxşıdır, şey, sadəcə olaraq alınır da, belə alınır. Nə bilim, qismət tali. Hələ tutuzdura bilməmsən, mahlıda tutuzdurursan. Hər şeydə tutuzdurursan, bir dənə burada tutuzduram mən. O, əməzər adadı üçün olsun, bari deyir ki, ata, sevmirəm, eləmirəm, nətər mən evləm, deyib, nə sonra sevərsən. Valla, sonra sevərsən. Bir ata... Qeyri-peşəkar və çox cılız, ucuz sözlərlə olan musiqiləri, mahlıları dinləyirlər. Acı danışdım, amma həqiqəti söylədim. Çox ağır olacaq bu yolun yolçuluğu. Show business hələ bizdə təkmilləşməyib, zövqsüzləşmələr var. Bu haqda danışa bilmirəm. Bəlkə də ondan da acınacaqlı bir hallar yaşamışam. Kimlərəsə sübut eləmək üçün çəkib göstərməməlisən. O cür sevgilərə çox ucuz və cılız baxıram. O illərdə mən bəlkə daha xoşbəxtim, nəinki indi... Bugünkilərə söz demək olmur. Pulu qazandım, qazandım, amma sənət üçün nə elədim? Boşluq kimi gəldim və boşluq kimi də bu həyatı tərk elədim. Susmaq daha gözəldir. Qeyri-peşəkar və çox cılız, ucuz sözlərlə olan musiqiləri, mahnıları dinləyirlər. Acı danışdım, amma həqiqəti söylədim. Çox ağır olacaq bu yolun yolçuluğu. Show business hələ bizdə təkmilləşməyib, zövqsüzləşmələr var. Bu haqda danışa bilmirəm.
Bəlkə də ondan da acınacaqlı bir hallar yaşamışam. Kimlərəsə sübut eləmək üçün çəkib göstərməməlisən. O cür sevgilərə çox ucuz və cılız baxıram. O illərdə mən bəlkə daha xoşbəxtim, nəinki indi. Bugünkülərə söz demək olmur. Pulu qazandım, qazandım, amma sənət üçün nə elədim? Boşluq kimi gəldim və boşluq kimi də bu həyatı tərk elədim. Susmaq daha gözəldir. Maraqlıdır. Nadir niyə ömür boyu belə od püskürür, hə? Niyə belə həmişə od dalovludur? Nadirdir. Nadir əvvəl xəmir elə yoxdur. Nadir əvvəldən əjdaha idi, indi olub qanqan. Qanqam style. Qanqam eləyir. Niyə məsələdir? Yaşad mənim, nədir? Niyə belə ot püskür? Bak, ömür boyu gileyli, ömür boyu etirazçı, ömür boyu belə deyək də əsəbi gəldi, narahat, narazı, tam belə qənaət, qan etməmək. Biz hər zaman, Nadiri mən çox istəyirəm, niyə görə? Hamı istəyir. Nadir hər şey düz deyir. Amma elə düz şey var ki, onun həmişə demək olmaz. Orası amma bunda torumuz yoxdur, elə deyil. Amma elə şeylər var ki, onu demək lazımdır. Bu betamızdır bizim. Beta çaylarımızdır. Deməli, beta çayları bilirsiniz ki, beta çayları həm də danışdıran çaylardır. İçində konturlar. Aycan. Yox, geç gəlirəm. Nə dedi, başa düşmədim. Deməli, beta çaylarından... Gözəl çaylar dəmləyirsiniz səhər-səhər, qəşəng oturursunuz Zaurla Günaydına, bizim evimizə, öz evinizdən baxırsınız. Və bizim besta düyülərimiz var. Dadlı, ləzzətli, mənim 37 yaşım oldu. Atan gün niyə depresiya salırsan 2 dəqiqədən bir? 37. Hər dəfə gər mənə sağlar, neçə yaşın oldu? Görürsün, niyə soruşur? O istəmir, mən qocalam ona görə. Besta düyülərimizdən nə qədər yesə, insanlar heç vaxt qocalmayacaqlar, çünki bu besta düyüləridir. Və bizim vitamin şirələrimiz var. Hər bir süfrənin bəzəyi vitamin şirələri olmalıdır. Həm vitaminlidir, həm içməlidir, həm ümumiyyətlə hər bir orqanizmə xeyirlidir. 37. 37. 37. Bir. Hamı bildi. Bildi. Yox, o istəyir ki, mən az deyəm də, bir deyəm. Başa düşürsünüz nətə? Başa düşürsünüz. Və bizim gözəl, dadlı, ləzzətli, bundan verəcəm sizə İlşat müəllim. Pay. Kral. Qonşu pay. Ləzzətli. İlşat bəy, qonşu pay. Adlı, keyfiyyətli, halal. Üstündə bax, emblemi, halal emblemi. Buna baxın. Sən inanırsan, Zahar, onu siz kəsirsiniz burada. Onun ətri aşağı gəlir. Biz deyəsən, qonşu olmağımıza peşman olacaq. Ya bu köçməlidir, ya da siz köçməl. Mən sözün düzün deyirəm. Həftə 8, mən 9 bizdə olacaq. Kral reklam deyir ki, mən sözün düzün deyirəm. Elşad bəy, mən belə başa düşdüm ki, bizim evdə nə vaxt kral kəsirdi, mütləq sizə də pay göndərməliyim. Qoxusu gəlir, onu demədim ki. Elşad bəy, ən ümdəsi verərsiniz, sağ olun, təmiz sexlərdə hazırlanır. Əlcəklərlə, sonra Günay, sən istəyirsən... Mən çayı dəmlədim, yaşayın qonaqlarınızı. Mən onda çayımızı aparım. İstəyirsən qapağını qoyum gözdə. Ver qapağını. Elə gözəl çaydır, beta, sürək başqa dər olmadı. Sən də gündə birini alıb başlayacaq. Hayra bak. Görürsən. Qardaş, elə gözəl saxlamaq olar. O yüzden səndən asılıdır. Qardaş, deyil, arvadı əri saxlar, pendiri dəri saxlar. Sən pendirsən. Mən gedirəm, mən çıxırma. Az qapı, aşağıdayam da. Mənə bak. Elə götürəm. Sən hələ sevin ki, o pendir dedi. Valla. Sən hələ sevin ki, pendir dedi, valla. Başqa şey. Heç vaxtı mənim başıma vurma, 39-40-ı bala. Sən optimalımızdan hədiyələr almışam, Günay. Doğrudan desən. Gələcəyində, hə. Optimaldan hədiyələr almışam, gözəl hədiyələrdir. Bu indi 8 mart hədiyəsidir, yoxsa Novruz bayram hədiyəsi? 8 mart tutardı da, qızım, canım, gözüm. 8 mart üçün sənin üçün mənə ən gözəl hədiyə olmadı. Bəli. Sənə ömürlü 8 mart hədiyəsiyəm mən. Nə deyirəm ki, mən? Ad günlərində olar, amma ad günü deyəm mənəm, amma 8 martın üçün ən gözəl hədiyə mənəm. Deməli, optimaldan gəlməlidir. Çox, ürəyə gedir ki, ev qonaqlı qaralı olsun. Gəl, çıx. Səhərdən sənin odundan, alovundan danışırım. Salam mələyikim, qardaş. Çox mübarəkdə edin iş gündə. Çox sağ olun. Həmşə şatlıqlara gəlir. Ay, maşallah. Maşallah. Belə yolda
Yolda deyirəm ki, mən Zavrugilə gedirəm. Mən də sizin də o birisi binada yaşayıram. Üzbəüzdə. Demə burada yaşayıram, mən dəlizdə. Mən bilməmişəm. Üzbəüzdə. Üzbəüzdəki binada. Gəl, gör kimlər var burada. Gəl, gəl Nazan xan, gəl. Amma şəhər qonağı da alıb atmışam, maşallah. Canım, necə gəl. Çox mübarək. Ay Günay xan, çox mübarək. Bağlı toyuna gələcək inşallah. Çox sağ olun. Salam, necəsiniz? Sizin nətər olacaq? Gözəl balalarınız. İnşallah, inşallah. Sağ olun. Oy, oy. Sən oğlum səhər səhərdən alım. Səhər sən nə olub bala? Yox, qaçsın. Səhər sən nə olub? Senlik günlerim, senlik günlerim. İndi gözlerimde mavi yuhudu. O senlik günlerim, senlik günlerim. Var ol.
Məncə qəşəng yox, əladır. Ümumiyyətlə, Nadir Qafarzadə hər zaman bax belə bəstəkar mahallarına, hər zaman, zaman-zaman özü yeni aranjman eləyir, oxuyur. Bu gənc ifaçı var, Elvin Mehmanlı. Bu mahallı Niyamətdin, Zeynəb Xanlar, Nəşə Qarabəcək. Sonra Mətanın İskəndərli. Ən birinci oxuyanlardan biri Nəşə Qarabəcək, Niyamətdin Musayevdən sonra. Aha. Onu biləsən. Onda eşitmisən bu mahnını? Eşitim, amma köhnədən çoxdan oxuyur. Nəşə Qarabəcək. İndi qulaq astıracam sənə. Bax gör necə oxuyursun. Nəşə Qarabəcək. Əyləş. Gözəl ifaçıdır. Yəni zamanının gözəl ifaçıdır. Amma o vaxtın aranjmanı. Nəşə Qarabəcək. Təbii ki. 70-lər olardı yəqin. 80-lər, 70-lər. O sənli. 70-lər, 80-lər olardı. Aydın. Bu Niyamədin müəllimin aranjmandır. Böyük sənətkar. Şimdi. Gəl bura. Ha? Süzərəm. Əla, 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 əla. Amma hər öz işi ilə məşğuldur. Ev hər öz kefindədir. Sən nə tərsən? Pişirtdirdiniz bunu gecə ilə. Yaxşı. Səhərin gözü açılmamış ləvəngi nə idi götürüb gəlmisən? Yaxşılığım deyil. Allah haqqıbılar dostluğuna düşməyəlidir. Sənə kim demişdi ləvəngi götür gəl? Allah haqqı. Qoz kişi də gəldirmiş. Ləvəngsiz deyiblər gəlməyinə, bayın gözümə dururlar. Səhər-səhər. Ha, kişi olar, kişi olar. Yemək olar. Ləvəngi olmaz. Yox, ləvəngi tezdən yiyim. Aparım onu. Ay, babamı kimdir, bak görürlər evdəsən. Evimizdən canlı-canlı, zəng eləyirlər. Ay, sənə yaxın ev alacaqlar. Ay, can. Bütün müqəllilər burdan ev alacaqlar. Allah Allah. Bizimki buradadır. Qara evdə bura atlayır. Nazən xan budur, buradadır. Valla, üzbəyiz qonşu satır. İstəyirsiniz köçün? Yox, mənə köçmüşəm, mənə yaxın yaşam. Nadir buradadır, üzbəyiz binada. Ama kilat yaxın olsunda. Yığma vıracam ahatı. Yox, bir dəyişim. Bunların meyə pazarı yoxdur, tökülmürlər, gəlmürlər. Belə qonşulardan kimindir, valla. Qonağın qararı olanda. Həmişə qonağın qararı olsa, həmişə bərəkətsiz olur. Sağ olun. Nadir zarafatsız olur. Amma Nadir bəy, Seyva xanımı gətirmədi sizi. Mən onu çox istəyirəm. Yəqin gələn, bilirəm, o da sizi çox istəyir. İnanın ki, sizə vurgun da, başqa bir sevgi vardır. Səska da qoydunuz arasında. Ədəbinizə, əxlaqınızda, tərbiyənizə, sabahınızda. Çox sağ olun. Aha. Deməli, içində səska da var. Eşat dedi elə. Hə, dedi ki, belə eləyək, nə maraqlı olsun. Düz deyir, də qəşəng deyir. Hə, də buranın adı. Qəşəng, qəşəng. Bilirəm, darıxmadınız bu adam? Maraqlıdır. Belə, bunu çox gözəl gələşmişsə. Quranaqqı. Belə veriliş heç yerdə yox, tarda olub ki. Burada keçədə Nadir nəsə dedi elə. Deyir ki, arada uzmanı yoxdur. Nə dedi? Yox. Belə şey dedi. Belə bir qulağımı çaldı. Yox. Sənə yetir, yetməyənə daş atır. Neyse. Yola verəydə, nə inir? Nə inir sən elə xeyri? Xeyri yoxdur, xeyri yoxdur. Nə sakitçilikdir burada belə? Ana dilimizi tərəfə salırım. Deyirəm ki, Zahid, buyurun, deyirəm ki, yoldaşımı niyə getirməmsən də? Xatirinizi çox istəyirəm. Deyirəm ki, sadəcə biraz alınmadı gəlməyi, amma ki, ürəyi buradaydı, tək ki, mən də gedəydim, alınmadı. Amma indi Zahuru demərəm, düzdür, Zahurun yaşda bir qadındır. Amma deyir ki, təki vaxtında bir qızım olaydı. Can. Günay kimi olacaqsa olaydı. Can. Sağ olsun. Ona başqa sevgisi var da. Ona sağ olsun. Elə doğma balası kimi yəni sevirsən. Doğma. Mən demirəm ki, öpürəm əzizim. Gələn dəfə inşallah onu da götürün. Gəlin də özü deyirsiniz yaxında yaşayırsınız. İnşallah, inşallah. Hər dəfə pirajki görəndə Eşad mənim bir məsələsi. Nə? Pirajki danışsan can. Uşaqlara verdiniz pirajki. Verdim, verdim. Balacalardan verdim. Ha. Ay can, açanın. Demək gündən verdilər sənə pirajki. Nadir, biz tabaqlı elə də, bir dincə baxın, alıb verib gəlmiş, uşaqlar oradan bizi yeyirlər. Nəraziyyət, nigaranam biraz, nigaranam. Qədər qədər sənəcə, nə olur? Deməli, bir toy var, ilişirlər bizə. Biri gəldi, nə bilim, vedrə mahnısı oxuyur. O birisi gəldi, şairə mahnısı, hər bir şey oxuyur. Hər bir şey oxuyur. Vedrə mahnısı. Ay, belə şey var, bir aqsaqqalın biri gəldi, Nadir. Kürdəmirdə toyda yəni. Aha, qoyma, deyə sözümü deyəm, qoy sözümü qutarım, dərhə gəz. Axşamlar mahnısı yeni çıxmışdı, onu oxuyurduq. Elə gedən gələn axşamlar, gedən gələr sifariş axşamlar, nə isə qayıtdıq da şəhərə, bir oxuyan gedər ora, oxuyan gəldi, özü danışdı. Deyir, getdim ora, deyir,
biri yaxınlaşdı, qayıtdı ki, xanım, bir mahnı var, təzə çıxıb, ax şalvar, onu oxu. Deyir, dedim ki, ay xanım, belə mahnı yoxdur. Dedi, necə yoxdur? O gün Avtomobil Müəllimlə Rəngiz xanım gəlmişdi, bütün toy elə ax şalvar. Ax şalvar, ax şalvar. Ax şalvar, ax şalvar. Bəndə məcazə var, mən sözüm orada qaldı. Bir aşkı da qaldı. Bir aşkın başladı. Peşəkar və çox cılız, ucuz sözlərlə
olan musiqiləri, mahnıları dinləyirlər. Acı danışdım, amma həqiqəti söylədim. Çox ağır olacaq bu yolun yolçuluğu. Show business hələ bizdə təkmilləşməyib, zövqsüzləşmələr var. Bu haqda danışa bilmirəm. Bəlkə də ondan da acınacaqlı bir hallar yaşamışam. Kimlərəsə sübut eləmək üçün çəkib göstərməməlisən. O cür sevgilərə çox ucuz və cılız baxıram. O illərdə mən bəlkə daha xoşbəxtim, nəinki indi. Bugünkilərə söz demək olmur. Pulu qazandım, qazandım, amma sənə üçün nə elədim? Boşluq kimi gəldim və boşluq kimi də bu həyatı tərk elədim. Susmaq daha gözəldir. İnstagramda İmamettin Altanxat 89 yazıb ki... Bu gülüşdən yoxdur da. Bu gülüş kişmişi gülüşdə deyil. Yox, gülmə krizinə girdi. Gülmə krizinə girdi. Nadir bəy, əla gülür sizə. Ardıdır, ardıdır. Orasını kəsiblər deyil. Tək həmişə üzümüz gülsün, ürəyimiz gülsün, valla. Amin, amin. Öpürəm, öpürəm, cümləmiz. Yazıqlar, sabahınız xeyirli olsun, Zaur Günay. Qonaqlarınıza salamlar. Ruhəngiz xanıma ayrıca salamlar. O mənim anamın xalası qızıdır. Mən Sevilin qızı Sevincan. O da Törə xala rəhmətliyin qızıdır. Düzdür, mənim də anam rəhmətə gedib. Allah ölənlərizə rəhmət eləsin. Canlı, canlı oxuduq komentlərinizi görürsünüz. Sonra deməyin, verilişiniz canlı deyil. Burada bir-iki nəfər yazır ki, canlı deyil. Necə yəni canlı deyil? Kim deyil ki, canlı deyil? Çox sıtır verilişdir. Canlı olsa, laf yaxşı olardı. Bəs biz nətər eləyə sizə göstərək? Canlıyıq da. Canlı! Səhər, sadı da deyim, 11-ə qalır. Onda sübut üçün, sübut üçün. Deyinən bir söz yaz, bu dəqiq o sözü oxuyun. Belə super veriliş olması üçün çəkiliş verilişi olmaya bilər. Kim Baxaq, girdiniz artıq bizim səhifəyə, Zaur Altan Xəyat Günay. Qonaqlarınıza salamlar. Çox gözəl, çox. Ən sonuncu budur hələ ki. İmran adı gözəlov. Adını da deyim, sonra deyərlər özünüzdən oxuduq. Qoy görək, qoy bir saat gələcək. Axırıncı qoyduğumuz şəkil. Nazənin xanıma xüsusi salam. Xüsusi salam. Bunu yazıbdır, evdən yazıblar, həyat yoldaşınızdır. Çayımız qaynadı getdi. Deməli, optimal məişət texnikası və elektronika məhsulları almaq istəyənlər martın 31-nə kimi nağd alış-veriş eləyirsiniz, endirim və hədiyə qazanırsınız. Kreditlə olan məhsullara 12 aylıq ilkin ödənişsiz, faizsiz və komissiyasız şərtlərlə əldə eləyirsiniz. Bundan başqa nə istəmək? Optimal Azərbaycanda Boş, Samsung. Ondan sonra Vestel kimi dünya brendlərinin rəsmi distributorudur və sənin üçün sürprizim var. İndidir sürpriz. Bəli, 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 bəli. Mən də bayaqdan özümü hazırlayam. Sən HP güvəni bir dənə deyilən, HP güvəni de bir dənə. HP güvəni onu deyim ki, HP güvən klinikasının plastik cərrahiyyə şöbəsində bütün növ plastik və rekonstruktiv əməliyyatlar, süd vəzi plastikası, abdominoplastika, üz gərmə, liposaksiya, rinoplastika, dovşan dodaqlıq, üst və alt göz qapağı əməliyyatları Hacettepə Universitetinin məzunu həkim Elçin Abdullayev tərəfindən icra olunur. Hər kəs bizdən Elçin bəyə soruşur. Elçin həkim bilirik ki, pasiyentləriniz çoxdur, amma sizinlə əlaqə saxlamaq istəyirlər və ünvanı söyləyirəm. Atatürk prospekti 3078 Ayna Sultanova heykəlinin arxası, telefon qısa nömrədir 959, istənilən mobil operatordan zəng vura bilərsiniz və mobil nömrə 050-766-78-88. Optimaldan hədiyələrin. Bunları birazdan açarıq, hamısını baxarsan. Qonaqların yanında açar. Qonaqların yanında açmaq, gəl, biraz da optimal hədiyə görürəm. Qəşəyə qablaşdırma eləyib, aparab gedərləri, sən hər şeyi hədiyə verirsən axı. Bunları bura qoyucuna, heç kimə... Bunlar mənimdir də, hə? Bəli, qızım, bəli, martın 31-nə qədər olan kampaniyadan almışam. Oradan bilsən, əla. Hədiyədir, hədiyədir. Süper. Gəl, bəri görək, qarıxmırsınız ki? Yox, buradan yığıntılardan söhbət edir. Nədən? Yenə qapıdır. Ravan, Ravan, səni çox umamısan? Hə, nəsə? Dur da. Qoy pirəşkin deyim sonra da. Pirəşkin qalıb, qoy onu desin mən olar. Qoy onu sonra desin. Nə var? Elə üstünə ax. Hədə, yox, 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 yox,
Fatmanı. Gözəl Göyçə apa bura gəlir. Bu bura gələcək də ha. Orda. Ha. Yazdı. Bunu mən dükana girdiyinəsə gördüm. Mən maşında gördüm. Dükana girdi arasa girdi. Yox, mən maşınla üzbəüz gəldim. Ha, dükana girirlər, vaz alıb gətirirlər. Nə edirəm? Qıza pəl atdılar sənə, mənə şərabdılar. Eşkimizi alçatdılar. Bit nəfəs at mən nədim? Sənə mənə şərabdılar. Eşkimizi alçatdılar. Çağır məni, çağır gəlim. Çağır məni, çağır gəl. Revan Bey,
başına bakın. Uşağın abadı. Kızından. Hani onun adı nedir? Halide onun adı nedir? Balacadır da onlar. Mənim kızım kapı açmaqda məşhurdur. Məşhur kapıcı. Salam aleyküm. Can, can, güzel kızıma çilimsən. Bunu ver mənə, sağ ol. Gələsən. Gələsən, onu ver. Güzeldi. Necəsiz? Sabahın seyir olsun. Onların üzərində mən işləyəcəm sonra. Fatih xanım. Canım mənim. Bu çox gözəl hədiyyədir. Bunların üzərində mən işləyərəm. O var sonra. İnşallah. Hoş gələn. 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 Uşaqlar gəlsin bura. Gəlin bura. Qaqaş da götürün. Gəlin. Gəl. Gəlin bura. Qoy Rəvan bəy. Sən bayramın mübarək. Çağıranda ətqablarını bizim tədqiqəsin qabanda qeyir. Mənim evim qabanda. Bunu Fatımiyə dedin. Bu rəqqan səni hoppana-hoppana gəlir. Deyir ki, bunlara dönən ətqabları mənim qapımın ağzına keçəndə möhkəm döyə-döyə keçməsinlər. Söz söhbət o idi. Keçə xan. Mən bəllimin evini aldım axı, axşam mərtəbə. Gəl bura. Fatımiyə xanım rəqqan. Bak balacaymış, sen de kablokların hesabına hündür görsən. Mənim ərimə lağ eləyəcəksinizsə, üzr istəyirəm papamdan da. Mən nəyə görə bunu paylaşmalıyam? Sizə lazımdır bu. Amma mən başqa adamın yanında onu bir üzə vermərəm. Biz mehriban ailəyik, biz mehriban ailəyik. Gəlin dostlar deyək gülə. Xoşma gəl, tək görsən, yığıb sana hamını bura. Ona bak, ona bak, ona bak, ona bak, ona bak, ona bak. Ələhvələk olub, ona bak, özünü. Maşallah, maşallah. Siz fikirləşməyin ki, mən sizə görə öz rəfiqəmdən üz göz olmuşam. Doğru olmaz. Çeşmə sənin ey başına. Bəhbə! Dur gəl, nə ürəyən istəyir, yoldan al, gətir. Bizdə atqaz yox. Kişi belalar, çıxartdı, pulunu verdi, malını aldı, sağ ol. Mən başa düşmədim, bizdə səndən mənim söhbəti yox, olmuraq. Biz piroq hazırırdıq, evdə qatıq yoxdur, sizdə yoxdur qatıq. Adamdan səhər-səhər də qatıq istəmək biraz bir tərəkdir. Bizim üçün səhər-səhər adamın evinə qonaq gələndə adam səhər-səhər qatıq da istəyər. Başımıza qaxancı oldular ömür boyu, ya Allah. Mən ümumiyyətlə hər adamdan efirə çıxmıram. Narağ ağzına çiçəyi, görüb moranı qarı ləçəyi. Təşəkkür, təşəkkür. Gəl, nəyləşək, bu Eşad müəllimin bayaqdan bir sözü var, qalıb ağzında, xayiş edir. Paça, sən də xoş gəldin, səfa gətirdin. Paça, paça inciyib mənə, deyir, mənə belə bir təhər qarşıladı. Həyə, bir ki, belə. Çünki qonaq qonağı sevməz, ev yəsə heç bir ürün. Əvvəla, sən bizim... Can, mən bilirəm ki, siz çox qonaqpərvərsiniz. Maşallah, Rusa, maşallah, buyurun qonaq çoxdur. Neyim, çardım qonaq. Lafı məsəl yada düşdü Nadir bəy. Bax, bu qonşumuzdur. Yox, mən pasporuz elə belə dedim. Mən qapı qonşumuzdur. Qurban olum, qonaq bu sözünə desin də. Yaxşı desin, Feraş bu sözünə. Elşad burada kral sasikasından mən də xəmir verdim, yəni büktü pişirdim. Kim yedi onu? Bilmirəm, uşaqlar yiyib yəni. Biri alır, gətirir, nə tərdə o? Biri vurur dağıdır, axırda da biri vurur dağıdır, vurur dağdarımız vardır. İdi Elşadın idi, dedi hazır xəmir var. Nə olar, qoyun o danışsın da sözünü. Mən qoşam, mən hər aldım. Deyil, deyil, yaxşı, deyil, bax, kürsətdir, sonra qoymayacaqlar, deyil. Bəyax ləvəngidən nəsə dedi, bəyax ləvəngidən nəsə dedi. Yox,
Yo, ləvəngini yox. Deməli, gedən gedir. Hə, nəsə rəvandır. Arıqlamı sanır. Yo, yo, rahat. Yalançının deyişləri yandılar. Can. Zahir, hə. Nəsə gəldi, ilişirlər bizə mahnıya. Aha. Falan kim mahnısı, sən mənim mahnısı, sən mənim var. Stakan mahnısı oxu. Aa, yoxdur. Biri gəl ki, peraşka mahnısı oxuya bilərsən. Benim adımda nədir? Həng olub bu. Həqiqi. Peraşka mahnısı. Peraşka mahnısı. Dedim ki, qaqa, mən oxuyayım, deyir ki, peraşka mahnısı var. Deyim, niyə yoxdur? Deyim, qaqa, kartofla olsun, ətlə, hansından ne istəyirsən? Sən deyəsən. Özüm ölüm. Oxumanı oxuyuram. Nə dedim? Elə deyim. Mənim sözüm yoxdur, bunlara ilişmir. Bunlar bütün mahnıları bilir. Qəsdən belə deyilmiş. Qəsdən belə deyilmişlər. Fatya, sən necəsən? Nə var? Allah, çox sağ ol. Kefin, əhvalı. Fatya, sən görmürsən, günü gündən yox olur. Bir sola kimiz yerləşmişik. İncə-mincə qız olmuşsun. Doğru. Açıq verilər bizə parlıqa. Yox, Fatya deyir ki, mən deyir, incidim. Məni belə bir tər qarşıladı. Yox, incidim. Bax, Nadir bəy ayaq üstə. Elşad bəy ayaq üstə qarşıladı. Rəvan bəy. Sizin halanın ki, görünə burada böyük ürəyiniz var ki, maşallah, o qədər insanı bax bu cür üzə gülər üzlə qarşılayırsınız. Əgib dögür. Amma bilmirəm. Allah sağlasın, sən Allah saxlasın. Fatyanın qızı elə bir ki Türkən Şorayın komediyasıdır. Sən niyə gətirmədin? Maşallah. O getmir axı. O ümumiyyətlə. Neçə yaş oldu Fatyanın? Böyük qız. Zaur yanında da biz İnstana gedən necə topuş qız idi. İndi o qızdan ümumiyyətlə də. Nə danışırsan? Arıqlı. Öz özünə arıqlı. Tərbiyəli qızdır, ağıllı. Gözəl baladır, gözəl baladır. Sən nə oturursan? Bir hindi eski mahnı oxudun. Ha? 22. Hə, Hindistandan söz düşdü ona görə də. Hindistandan söz düşdü. 22 yaşı var bizim bu. 22. Allah sağ olsun. Zahir bəy, bax sizin bu qonaqpərvərliyiniz bütün bu həniləri laf küsürlü də olsa burada mehriban eləyir. Ola bilər kimsə kiminlə danışmasın, siz dəvət eləyəsiniz. Bax burada qəşəngdir vallahi hə. Vallahi gözəl. Sizin aranızda yoxdur küsülü. Yox, yox, yox. Biz çoxdan küsüb barışmışıq. Biz küsüb. Biri gəlin bizdə oturub. Düz saat 12-yə qədər. Lazım yox eləmə. Yox, kimi çağırmır. Nadir, gözün yol çəkir, hara gəlsən. Nadir, Nadirin küsüb. Türkiyə getməyimiz hələ balaca idi. Aa, biz bir yerdə. Nədir? Nə gözəl günlərimiz oldu. Nadirin gözü yol çəkir niyə? Deməli bir də danışım sizə. Nadirə bir sürprizimiz var. Doğru, doğru. Böyük bir sürprizdir. Oy. İnana bilməyəcək bir şey. Nəyi danışdığını qulağına. Deyəm, deyəm, deyəm. Qoy onu, zav. 25 il. Sürprizə sonra deyə, qoy bir dənə bunu deyim, sonra yadından çıxacaq. Deməli, Antalya'dayım. Tanışım onu. Tanış. Ben yalnız keçim olsun. Deməli, Antalya'da. Hələ bir izləm, mən bilirim. 2004. Şeydə, nə götürmüşdü biz, Yakırda, Yaxda. Yaxda. Getmişik dəniz qırağına ailə və mən Aydan bu ailəsinə yoldaşıq. Günayda, Günel pişik də bilir. Günel bizi ilə. O şim bunu üzə bilmir. Bu adın dəyişəndə nə olar da pişik. Günel pişik. O şim bunu atdıq suya. Dəniz, dənizin ortasında. Bu da üzə bilmir. Bir də gördüm bunu aparıb. Özü o yumru. Baseyndəydi. Baseyndəydi. Baseyn sonraki söhbətdə. Bir də səhvəs posa filədi. O şim bunu güclə balayla bunu daha belə dartı-dartı gətirdi. Bu əsəbi vəziyyətdə uşaq qayıdırıb. Bizi qaytaranda biz elə bir ki çıxanda o pul vermək lazımdır, ödəmək lazımdır axı ki biz deməmişlər bizə, bizə aldatmışlar sən bizə səndə. Bizə aldatmışlar ki, elə bil ki, məsəl üçün 15 dolları verirsə bir adama, yemə içmə ilə bir yerdə. Birinci belə dedilər. Belə demişlər. Bizə demək, elə bir adamlar var, maşenliklər var, sən demə. Sonra bizə dedilər ki, aldanmayın onlara. Fırıldaqçılar. Sonra qaydana bizə dedi ki, hələ biz 11 dolları da adam başı verin, kola içmişsiniz. Dedim, ay qardaş, bəs axı vermişik, bəlkə mənim cimdə yoxsa almış. Nadir biraz səbəşdi. Ay, bilə şüvən qoxdu orada. İki süpürə buraxın, atacaq ki, hamı suya. Ay qardaş, necə bu qədər külfədə razıdan suya da bizə? Sonra nə oldu? Sonra nə oldu? Sonra nə oldu? Ya biz bunlar da hava açmağa getdik. Aha. Nə oldu sən fikir verir? Deməli, polis məntəqəsinin açılışı biz edirik. Yox, indi polis maşını. Getmişik. Mənə açılır təsəvvürlə, mikrofonları qoyublar da. Belədiyə, bu keçidətir, orada arkadaşlar, bugün polis, yeni polis açıldı. Mən bizə deyilər ki, gözləyir, birinci açılışı seçəcəksin. Qutaran kimi əl şartlar açılış edir, lenti kesirlər, biz girmiş davarsan. Qayrı gedirik. Gəlir, şikayət edəmə. Bundan yox. Oturlar əsəbilər. Bir də mən gəlmişim, yemək içmək. Yemək içmək də var, orada qoyurlar. Yemək içmək uşaqlar. Qulaşı gəlir. Açılışla əlaqəli, yemək içmək qoyurlar. Süper. Deyil elə. Seni severim, ben seni severim.
Ay Allah ne var? Yatı bu. Yatı bu. Bu falanca nazenindir. Yatı be yatı. Aylaşın, aylaşın, aylaşın. Aylaşın, aylaşın. Yaxşı eləyirsiniz. Elə öz evimiz. Ha sənə mən quzu kəsin. Hadi ona bax. Gətirmisən. Ayalı yalana bax sən. Sağ ol. Amma bizi yaradana. Ayalı elə bir böyüyüb. Bunu sizin görməmişdim. Buna bir aydır burada yoxdur. Hadi zor yatır. Nənə saparmışlar Astaraya. Gecə gəliblər. Hansı nənə saparmışdı? Ana nənəsi. Vermə tez-tez. Uşağı söyrədirlər. Sakit olun, xahiş edirəm. Yavaş yavaş danışın. Uşaq gəlir. Yavaş yavaş danışın. Mən də ona kimi qısaca burada sponsorlarımızdan danışım. Deməli, bizim burada nəyimiz var? Bizim burada betamız var, danışdıran çaylar. Xoruldur o elə. Ay sənə qurban, oyan. Ay bu niyə keçəldi? Bu niyə tüksüzdü? Ay bax. Dilis buna bax. Hədi də 4 aylıqdır. Kim oxşuyor bu belə tüksüz? Yəni qoyan qoy versin. Biz hamımız da tüylüyük. Buna isə belə sortu dəyişik çıxıb. Deməli, beta çaylarımız. Bilirsiniz ki, danışdıran çaylardır. Danışdıran çaylardan içirsiniz, danışırsınız, içirsiniz, danışırsınız. İki doldu konturla. Bunu Rəngiz xanıma verəcəm. Beta. Rəngiz xanım həqiqi deyir. Bu reklam olduğuna görə demirəm. Həqiqi deyirəm ki, mən bu çaydan istifadə edirəm. Elə ona görə də onu sizə verirəm. Bəli. İç danış. Və bunu mən oxuyacağam. Dostlarla əyləşəndə, kimsə yada düşəndə, hər yerdə, hər saatda iç danış. Götür. İç danış. Əla, qızım, əyləşin siz. Bizim, deməli, besta düyülərimiz var. Basmati düyüləridir, super düyülərdir, dadlı, ləzzətli. Bayram süfrələrinizə ləzzət qatacaq düyülərdir. Düyülərin şahıdır besta düyüləri. Bizim vitamin şirələrimiz var, bilirsiniz. Vitamin şirələri hər bir ailədə, maşallah, evdə öylə, kərvansaraydır. Bir o tərəfə gedir, bir bu tərəfə. Deməli, bizim vitamin şirələrimizdən içərsiniz. Dadlı, ləzzətli vitamin şirələri süfrələrinizin bəzəyinə çevriləcək. Bizim kralımız var. Deməli, kral Zernistaya servalatları, bizim dad servalatları təzə çıxdı. Ay, cəmahat, alın, yeyin, bundan. Ləzzətdir, ləzzət. Yox, yox, bunu verirəm sizə. Görmürsən, biri əskidir. Fatimənin oğlu Hüseyin, balaca Hüseynimiz istədi. Onun üçün verdim. Çox bəyəndi, hə? Bax, buydu Hüseyin. Gedəndə götürərdiniz də. Yaxşı idi. Ondan sonra bizim Brothouse çörəklərimiz var. Onu da Brothouse çörəksiz yemək olmaz. Bu qidalar ki var, bax, görürsünüz Brothouse çörəkləri. Mayasız çörəklər, dadlı, ləzəhli çörəklər, qatqısız çörəklər. Optimalımızdan olan hədiyələrimiz... Optimalımızdan, bu biraz vaxta aparacaq Günay bunu açmaq, ona görə... Mən gidi bıçağı götür, elə aç da. Hə? Bıçağı götür, elə aç. Yox, elə... Gel burada aç. Hələ ki birini açım, görüm bu nədir. Orada aç, orada aç. Aç birini, birini aç. Birini açaq. Boşdan. Boşdan. Çox gözəl bir... Boş əla firmadır, çox keyfiyyətlidir. Çaynik. Əla. Bu elektriyə qənaət eləyən çaynikdir, ha? Bu çaynikimiz balacadır, hər dəfə dayanadıram, sizi çatmır. Optimaldan məişət texnikasını, elektronika məhsulları almaq istəyənlər, Günay. Deməli, martın 31-nə qədər optimalın mağazalarına gedə bilərlər. Birində fəvvarələr meydanda açırlar. Buna baxın. Ev əşyalarını sevənəm də, mətbəxi. Buna baxın. Əlan, bəh, bəh, pulsun azadla, hər şey var. Sağ olsunlar, həqiqətən, var olun. Bəh, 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 buna güzəl. Sağ ol, siz nə istəyirəm? Bir də var, basırsan knopkanı, çay gəlir, su gəlir də, qaynayır özü. Özü sönür, özü yanır. Gəsizdirim ondan sizə. Gələn əftə gələrsiniz, gəl baxaraq sizdən, yaxşı? Ondan, optimaldan. Ən əlası, alın, qoyun evimizdə, can rahatıdır. Götürəsən, bir aşağıda. Deməli, optimal həqiqətən keyfiyyəti əl çatan eləyir. Qısa nömrələri var, istəsə sual vermək. 954, zəng vurursunuz qısa nömrələrə. Görürsünüz ekranlarınızda da 012-954. Saytları da var, optimal.az. Mənim də təşəkkürlərim var. Bu gözəl bala da bugün mənə bəyəndi. Hə, Doşanım? Çox gözəldir, şirin gözləri var. Mənə də bugün, bax, belə gözəl, Arxideya Beauty-nin gözəl ustaları, xüsusən də
solmaz saçlarımı etdi və Sara makyajımı etdi. Leyla xanıma xüsusi təşəkkürlərimi bildirmək istəyirəm. Çoxlu gəlinlər var idi. Bugün bilirəm ki, elimizdə, obamızda çoxlu toylar olacaq. Allah bütün gəlinlərə xoşbəxtlik nəsib eləsin. Bütün insanlara xoşbəxtlik nəsib eləsin və xüsusən də arxada yerdə bəzənən gəlinlər daha gözəl olurlar. Buyurun müraciət edin. Bilirsən ki, HB güvənimiz var Nazənin xanım. Deməli bu HB güvən, bunlar bütün sənət adamları elçinin əl işinə söz ola bilməz. Plastik rekonstruktiv cərrahdır. Superin superi. Allaha and olsun. Özü də Hacettepe'de oxuyub gəlmiş adamdır da. Liposaksiya, rinoplastika, dorşan dodaqlı, üst və alt göz qapağı əməliyyatları. Bayaqdan nadir deyəsən Elşad müəllimə deyir ki, gözünün altının şeylərini götürmək lazımdır, torbalarını. Yo, əziyyət verir, bilirsiniz, mən özür istəyirəm. Elçinin yanına gedin, elçin əcdahadır, elçin HB güvəndə, elçin. Düzdürmü? Müğənni gözəl görünməlidir. Artıq iş olur. Yəni ki, müəyyən şey, indi ola bilər, məndə də nəsə çatmır, amma hazırlaşıram yavaş-yavaş. Amma eləmək olar da, lazımdır. Bu estetik şeylər müğənni hər zaman... Ya eləməyəsən deyəcəklər, nə günə düşüb bu. Buna bax, nə gündədir bu deyəcəklər. Doğrudan da elə deyir. Uzaq başı deyirəm ki, yuxudan indi durmuşam. Bak, bir də mən yanaqlama baxın. Burada ama böyle görünürüm efirdə. Yox, efirdə böyle görünürüm. Ama hayatta öyle değilim, görsün. Sen böyle geçerdi de. Yox, İndi zahar, benim balaca nevemi görürsünüz de, Nazənini. Onun yanaqlarını görürsünüz. Biz nesillice böyle görürüz. Mən kendi de bu, onun yanaqlarını ekim. Gel, giyin. Ama bir görsün ki. Artık eski sözlerin danışılığı onda böyle çıkıp uşağı deyilip bunu. Uşağı deyilip bunu. Neyse dinle koy Nadir birini okusun biz sonra danışarız. Uşağı vakti yanaklar deyiyor. Gezmek olmaz. Bu çölüm, bu kemeni. Tek sensiz gezmek olmaz. Her günü hem çişelim. Yüreksiz üzmek olmaz. Yüreksiz üzmek olmaz. Olmaz her günü her çiçeğim. Yüreksiz üzmek olmaz. Yüreksiz üzmek olmaz. Saldıkça seni artar saçımın deni. Yana saldıkça seni artar saçımın deni. Ay balam seni aşka seveni. Gizlince sizle olmaz. Gizlince sizle. Sizinle yolmaz. Sizinle.
keçəsiz nə yolmaz olmaz səni aşka sevərim gizlincə siz nə yolmaz gizlincə siz nə yolmaz səni aşka sevərim gizlincə siz nə yolmaz gizlincə siz nə yolmaz olmaz səni aşka sevərim gizlincə siz nə yolmaz gizlincə siz nə yolmaz gizlincə siz nə yolmaz. Bu kofe dəmləyənimizdir Optimaldan. Süper. Qəşəkdir qızım, kofe dəmləyənimiz Optimaldan. Amma gözəl də, bir mətbəxin yaraşığıdır. Hə, bunların hamısını göstərim mən sənə. Bax, gör nələr almışam. Sən özdə xoşlayırsan səhər-səhər qəfə içmək. Ooo, həm də necə. Bu da tosterimizdir. Hə, bu da diliş üçün qəşək. Biz... Diliş xoşlayırsan da sən, hə, isti çörək, qaynar çörək, yax peynirlə yeməyə səhər-səhər. Hı, qızım? Sağ olsun, ne optimal. Ne yaxşı Azərbaycanda optimal var. Zahar bu da boşdur. Ay, ne yaxşı. Ödemədim sənə. Boş, Vestil, sonra Samsung'un rəsmi distribütörüdür optimal. Yaxşı, yaxşı, gəl görürüm. Aha, süper. Bunun da arasına çörəklərimizi qoyuruq, qəşən. Əla, səhər-səhər iştahlı yeməkdən ötürü çörəyi bunun içində qızdıranda lap qatda olur. Martın 31-nə qədər də inşallah bu kampaniyalardan istifadə eləmək lazımdır. Bizi izləyənlər var, hansı ki, süfrə arxasında eləşiblər. Səhər yeməklərini yiyirlər. Bazar günü də axı, bugün biraz gec oyanırsınız. Əla, çox sağ ol, optimal. Optimal bir dənəsini də açıb bir sənlarda. Suallar olsa, qısa nömrə var, 954 və yaxud da saytları var. Telefondan da girə bilərsiniz, kompüterdən də optimal.az. Saytə girin və yaxud da 954 qısa nömrəsinə istənilən mobil operatordan zəng vura bilərsiniz. Cavab verəcəklər, suallarınızı cavablandıracaqlar. Əla, əla. Təşəkkürümüzü bildirir. Darıxmırsınız. Kimə gəldi onunla, sındırarsan. Darıxmırsınız. Cavahat nələr yazır, nələr, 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 nə gözəl sözlər yazırlar. Gəlin, bura hamınız oturur. Nə? Onu dünənlərim şey pişirib. Toğuz qazaq. Nazilə Səfərli pişirib. Deyirəm də. Günay, gəl, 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 bir dənə selfie eləyək. Sonra Fatihanın oğlu oynayacaq, ə, burada. Günay. Qızıqı bəlkə özün qıcağına götürəsən. Qızıqı özün qıcağına götür. Yox, sənlə qoyursun. Hə, yox. Oturmayacaq. 3, 2, 1, hamı baxır. 3, 2, 1. 3, 2, 1. Əla, indi elə yerləşdirəcəm, indi də yazaq. Fatihanın oğlu bir oynasın, görək nətər oynayır. Fatih oğlunu da rəqs eləyir, maşallah. We'll be right back.
Oynuyor oynuyor şalvar getdi. Maşallah. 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 Söz deməkdir. Bizim ünlü kimlər gəlir? Azərbaycanımızın fəxri Türkiyədə yaşayır. Hamımız bilirik. Rəngiz xan hal-hazırda bizi izləyir. Tüm Türkiyə kanallarını zəbt edir bu insan və gözəl də reyting verir. Deyir bütün Türkiyəni gözəlləşdirmişə mənim öz xalqım qalıb. Amma vaxtı olmur gəlmək. Şəms Arslan, ünlü kimyagər, yəni bütün bu... Gəlsin, nə olar, bizə də bir əlgə. Bax, eşidirsinizmə, Şəms xanım, Zahar bəy sizi gözləyir öz verilişində. İnşallah, mütləq dəvət eləyəcək. Mütləq gəlin. Rəngiz xanım qatlamanı xoşladı deyəsən. Yüreğim getdi. Şəms xanım, mən də remonta girmək istəyirəm. Aşəm xanım gəlmiş bizim yanımda, çox gözəl, çox gözəl qabiliyyəti var. Onun yəni, o özəl özünün yəni... Siz mənə qismət olmadı, o ürünlər buraxılmadı, onun üz kremləri. Şəm xanım, diyetoluq deyil. Xeyr, diyetoluq, ünlü kimyagərdir, onu hər kəs tanıyır ya. Yox, əsas belə xeyirli adamdır. Bəli, xeyirli adamdır. İnan, mən deyirəm, saçların tökülür, dırnaqların tökülür, elə, yəni biləsiniz ki... Doğrudan tanınmış insandır. Onun özünün ürünləri var. Kimyagərdir. Ay, balaq, siz burada bunu pulsuz niyə reklam edirsiniz? Adam gəlsin, pulunu versin, sonra reklam edirsin. Xeyr ola, Məhmət Urmə. Biz belə, onun özünə pul verirlər. Heç elə şey yox. Onun özünə pul verirlər. Heç mən heç kimə pul vermirəm. Onun özünə pul verirlər. Yəni, kimi, bax, Rəhəngiz xanımın əlişini gördü. Dünən Nazilə xanımın əlişini gördü. Şəms xanım, sizə bir... Yox, mən əlişimdən hədiyyətdə. Üç dənə ləvəngi uzadı bura. İnan yaram. Ay, yalanlar bu ləvəngi pişirəndi. Orada ləvəngi maqazini bax, orada pişirəndi. Yox, Allah haqqı. Allah hamd olsun. Allah hamd. Mənə bax. Astarada necə olur? Astarada özü deyil. Astarada ora. Tavşada ustara deyilər. Mənə bax. Hara astaradasın? Mənə bax, dada bolası bir dedin, ha, nə dedin? Ləvəngi oradan gəlir. Ləvəngi yox, astaradan gəlir. Mən sizə bir şey deyim. Bunun dudası dünən... Ləvəsini də götürüb gəlib oradan. İndi burada gördüm. Bu oradan zəh vurub ki, ləvəngi gətirin, kükü gətirin. Allah haqqı yox, bu bərəkət haqqı yox. Kim bişirib onu? Buranın anısı özünüz pişirmiş, qardaşım. Nazır, bu bərəkətdir, yumurtadır. Ha, indan düşdün. Yox, qardaşımın yoldaşı, buradan öpürəm onu, hazırda bizdədir, Orxan da yanındadır. And olsun Allah, biz hələ aç da eləmişdik, gətirmədim. Niyə gətirmədim? Niyə? Bax, Quran anlısı aç da eləmişdik. Bir dənə gözəl ifa gəlsin sizdən. Gəlsin. Aç da gəlsin. Bu qalsın da başa. Bundan sonra belə eləyəcəm. Gedib mağazadan alacaq. Niyə özümüzə əziyyət verin?
yurdum beni hicran. Bu geceden geçeceksen güneş koparsa da tufan. Bilirim ki geleceksen besti yurdum beni hicran. Geceden geçeceksen güneş koparsa da tufan. Nadir. Teşekkürler. Söz verdi. Söz verdi. Nadir, sandığım var bilirsen. Sürpriz. Bayağı vəd elədi. Ay, neler var orada? Ne var orada? Yok, yok, sen deyin. Deyin ki, şansak gəlin mənə. Gəlin. Aa, ay dede, bunu haradan tapmışsan? Bax. Bir. Ay da, məni hara apardın sən? Rəngiz xanım, eləşin zəhmət olmasa. Rəngiz xanım, gəlin eləşin. Tapmışam. Yaraşır, yaraşır. Adınız, adınız. Baxa, baxa, ötürün. Ey, o vaxtın köynəkləri. Xalalarımızda. Xalalarımızda var idi. Yeganədir. Nə yaxşı tanıdı, görürsən. Stüdyo müzik. Ay bav, sen neyin edin? Yücay, necəsən? Sənə qurban olaram da. Gəlin, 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 gəlin. Hoş gəlmişsiniz bizim evə, gəlin. Sen... Gəlin, keçin, gəlin. Narahat olmayın, mən çıxardım. Gəl, kömək eləyərəm. Nadir bəy, zəhər bayaq, dedək. Çox təşəkkür eləyirəm sizə. Çox təşəkkür eləyirəm. Kövrəlsəz də sevinç kövrəlməyidir. Hansı illərə qayıtdın? Sevinç göz yaşlarıdır, ver mənə məsələ. Yəgən, necə dəyişmişsən sən? Gəlin, xayiş edirəm. Necə dəyişmişsən, yəgən, ay Allah. Gəlin bura, gəl Nadir, sən də gəl bura. Həmin bax, bax bu şəkildə xanım, yəgənə ilə, bəli, ikiniz. Mən ikimizik, baba, baba, burada. Mənə baxın, yetim Nadir. Bu mənəm, bu da yəgənə. Yetim günlərim, yetim vaxtlarım. İndi bir balaca danışın bizə yəgənədən. Yeganə çox ışıltaq, məzəli bir xanım idi. Biləcərdən gəlirdi, yadımdadır. Biz imişli də, yadımda görürsün, imişli dənəcə, o da yadımda. Bax, yaxşı günlərdir, bizə nə gözəl günlərimiz idi. Onunla şəkiliniz vardı, biz düşündük ki, ən yaxın olan sənə insanlardan... Sən nə gözəl günlərimiz, tələbəlik illəri, ona edirəm ki, hər kəsə qismət olsun, o tələbəlik illəri elə gözəl illərdir ki. Özdə, biz elə bir yaxın idik ki, biz o, yəni, o xanımları özümüzə bacı bilirdik. Yəni, biz bacı gözü ilə baxırdıq. Hətta texnikumda olurdu ki, AB söhbətləri vardı, A qrupu. Biz B-nin qrupun oğlanını dava edirdik ki, bizim qızlarımıza söz deməsinlər. Yəni, biz onlara bacı kimi baxırdıq. Yəni, dava düşürdü aramızda. İndi bilməm, necə də o hisslər qalır. Hansı fakültəydi? Buxalçıya, buxalçıya. Maliyyə kredit, mühasibə. Yəgənə xanım, siz necəsiniz? Nadiri 25, siz hər gün görürsünüz Nadiri zətən. Bəli. Bəs niyə görüşə bilmədiniz bu 25 il ərzində? Müəyyən səbəblər. Canım, canım, sənə qurban olaram mən. Yəgənə xanım heç dəyişməyib demək olar, bəlkə xanımdır. Mən dəyişmişəm. Amma Nadir bəy çox dəyişmişəm. Üzüm izlər görüb daha. Heç dəyişməmişsiniz. Heç. Qanqa eləməsi olmur. Çünki. Hamızı kövrəldi, bunlara bax, bunlar da kövrəldi. Çox, çox. Çünki səmimi görüş alındı, içdən görüş alındı. Mən gözləmirdim, Zahur. Gözləmirdim. Mənim yaralı yerim, mənim məktəb sinif yoldaşlarım, məktəb yoldaşlarım. Bunlar bizi... Uşaqlıq, gənclik illərinin xatirələri, insanda başqa bir duyğu yaradır. Görüşürük məktəb yoldaşlarımla, bu yaxınlarla. Çox nadir hallar da olur. Biz də olur da, bax görürsünüz, vaxt gedir, vaxt gedir. Bir-birimizin ətini yeməklə, bir-birimizə acılı sözlər deməklə, ayağımızın altının qazmaqla elə günümüzü keçirdirik. Amma bir gün ayılıb görəcəyik, illər keçib və o qədər peşman olacaq ki, təbii. Niyə vaxtında mən bu adamla can deyib can eşitmədim? Bax, xoş münasibət göz qarşısında. Hətta bunların arasında bir nəfəri artıq dünyasını dəyişib, gənc ikən dünyasını.
həyatını dəyişdi. Allah rəhmət eləsin. Çox cavan bir oğul da qaldı. Mən bir söz deyim ki, Zaur, biz onlarla görüşəndə, məhsulun yoldaşlarımla görüşəndə, o qədər səmimiyyət var. İndi o bir şey yoxdur, o qalmayıb. Bəlkə də biz özümüz onu edəməyik, bəlkə də bizdən asılıdır. Bilirsən, yox, insan gərək hər saniyəsinin qədrini bilsin. Gəlin dalaşaq bir-birimizi. Gəlin təqdir eləyək bir-birimizi. Nə əldə eləyəcəyik? Nə? Ölməyə bax, onu Allaha bırak. Hə, bu sözü nə qədər? Allaha. Onların içi belə doğulub bu insan, bilirsin. Bilirsin. İstəyə edən insan barsız ağaç kimi bir şey. Bəli. Olmaz. Tamamilə razıyam. Bir də hər kəsi, istənilən vəziyyətdə o insanları Allaha bıraxmaq lazımdır. Mən həmişə bir sözüm var. Deyirəm ki, sən Allah, birdən kiməsə deyərsən ki, barmağı qırılsın, qolu qırılsın. Bəlkə Allah onun başını qopardacaq. Mən neyi yüngülləşdirirəm onun cəzasını? Nə gözəlsin. Valla, bəlkə heç tapılmayacaq. Allaha həvalə. Zaur, həyatda insanlar var ki, bir də görsün sənə nəsə sözü olur. Sənə yox, balava deyir. O necə olur, o necə insan? Allaha yenə bırak. O göydə fırlanır. Elə insanlar necə yaşayırlar mənim. Ümumiyyətlə biləsiniz ki, qarşı iki başı olur. Bu Miran sənin qaydın özünə dəyə bilər. Yəni, bunu tamaşaçı edilmək lazım. Hamımız inciyə bilərik, küsə bilərik, nədənsə də ola bilir. Amma bir-birimizi bağışlamağı bacarmalıyıq. Mütləq, mütləq. Allahdan biz böyük deyirik, əstəbdəlik. Bir şey demək istəyirəm, biz indiki cavanlarımıza demək istəyirəm buradan. Demək istəyirəm ki, yaxşı oxuyun, savadlı olun. Mütləq. Bax, oxumamışam. Hələ 60-dan yuxarı yaşım var, oxuyuram. Niyə sevdin, küsür getdin? İndi nədir arzun, dərdin? Həssiz artmış kədərin. Tez açmış bir dönçətək, zərif ətinə